İlahi, gecənin zülmətini səhərin nuru ilə yarıb bizi işıqlığa çıxartdığın üçün sənə həmd olsun. İlahi, ruzi əldə etmək üçün hər tərəfi işıqlandırdığın və bizi bəlaların təhlükələrindən qoruduğun üçün sənə həmd olsun. Biz və bütün yaranmışlar gecəni geridə qoyub səhəri açdıq. Sənin səmalarında və yerlərində hərəkətdə olan və ya hərəkətdə olmayan, istər havada uçuşan, istərsə də yerdə pünhan olan hər bir şey hamılıqla sənin qüdrətin altında səhəri açdıq. Sənin mülkün, səltənətin və iradən bizi əhatə etmişdir. Sənin fərmanınla bəhrələnir və sənin qüvvənlə hərəkətə gəlirik, həyat sürürük. Yalnız sənin müqəddər etdiklərinin iqtidarındayıq və yalnız sənin bəxş etdiklərindən faydalanırıq. Bugün isə bizə şahid olan yeni bir gündür. Əgər yaxşı əməllər etsək, minnətdarlıqla və əgər günah işlətsək, bizi məzəmmət edərək bizdən ayrılacaq. İlahi, Mühəmməd və onun əhl-i beytinə salavat göndər.